Xoş gördük. Nətərsiz, nə var, nə yox, canınız, başınız, keyfiniz, halınız, əhvalınız. Bilirsinizmi mən hardayam? Axıstafanın bir gözəl bir yerindəyəm. İnşallah salamatçılıq olsun. Deməli, burada bir gözəl restoran şəbəkəsi olacaqdır mən bildiyimə görə. Onda buradan gözəl görüntülər, gözəl mənzərəli bir şeylər göstəriləcəkdir. Şaho kanalına da abunə olanlar sağ olsunlar, var olsunlar. Deməli, Şaho kanalını izləyirsiniz də, deməli, mənim kanalımı izləyirsiniz də, sağ olun, təşəkkür edirəm. Bilirsiniz də, mən gəldimsə də getməliyəm də, qapıyı açıb getməliyəm. Ona görə sağ olun. Şərh bölümündə də gözəl fikirlərinizi yazmağı unutmayın. Hər halda bəyənməyi də unutmayın. Təşəkkür edirəm. O tərəfdə də kənddə toydur. Allah xoşbəxt eləsin, yarayanlardan olsun. Dambadurum, dumbadurum, bayaqdan toydur. Bayaqları kəndin, nə deyirlər adı, yeyib içənləri meşə massivinə də gəlmişdilər. Qəşəng oturur, yeyib içirdilər, nəysə. O deyib gülürdülər, şənlənirlər. Həmişə toy olsun, toy bisatı olsun, yeyib içmək olsun, deyib gülmək olsun, şənlənmək olsun. Sizin xəbəriniz var, mən kameranı hara qoymuşam, bilmirsiniz də, görürsünüz. Maşının şüşəsinin belə qapağına qoymuşam. Təsəvvür edin, gör nə vəziyyətdəyik də, telefonu qoymağa yer axtarırım. Bir sözlə ki, sağ olun, kanala abunə olun, bundan eləyin, bir də şərh bölümündə gözəl fikirlərinizi yazın. Mən gəldiyim kimi də gedə bilərəm, sağ olun, öpürəm, hələlik.